Görüşə gəldimsə salam lazımdır, model şeydən adam lazımdır. Bunu da ikinci dedik. İlk tanıştığı salam lazımdır. Bunu da her şeyden adam lazımdır. Görüşten vakti salam lazımdır. Bunu da her şeyden adam lazımdır. Bunu da her şeyden adam lazımdır. Görüşten vakti salam lazımdır. Babaşım yaxşı kəlam lazımdır. Babaşım yaxşı kəlam lazımdır. Bunu dərk edən adam lazımdır. Bunu dərk edən adam lazımdır. Hər beləsi sənətə ver bir xeyir. Beləsi sənətə ver bir xeyir. Bədiyəçilər də çoxlu yazıb şeyir. Sub bədiyəçilər həmçə haqqı deyir. Buna peyğəmbər imam lazımdır. Buna peyğəmbər imam lazımdır. Hiç danışdıqda salam lazımdır. Hiç danışdıqda salam lazımdır. Kamran sənətdə də vahiddi, bu kamran sənətdə də vahiddi. Mən əlin şiyyəsiyəm, meclitdi. Şiyyənin mənzini var, meclitdi. Bu xristiyan xıram lazımdır. Bu xristiyan xıram lazımdır. Qulaq sözlərimiz aidinə, rəhmətin vardır sənət vahidinə. İkinin şiyyələrin məqsidinə, deyir ki, kirsi yaşam lazımdır. Deyir ki, kirsi yaşam lazımdır. İç tanışlıqda salam. Təsəvvür eylə ki, mən yarışdım, qərdəş olmaq bilirəm, qarışdım. Danışaq ki, tamam lazımdır, danışaq ki, tamam lazımdır. Aksi, işlərimə barışməsən, mənim arvama üzvün çalışməsən. Danışın arvası izə danışməsən, niyə sən üzvə şıram lazımdır? Görüşəm, vaxtı salam lazımdır. İnan yaxşı deyir həm xanalı, sədəbələr verir həm xanalı. Ömür açıq, bu quşmanalı, sol gəlib
maçı nöqsan gəldi Çal maçı etməyə nöqsan gəldi Sizin ki meydana çalpan gəldi O saat qaqaş nizam lazımdı Sizin vəzisində nizam lazımdı Bu gecə burada nizam lazımdı Burada nizam lazımdı Ağla qaldı babam Çalın ustalığı mən kalma deyim Mənə güya bu qulam lazımdı Mənə güya bu qulam lazımdı Görüşən vaxtı salam lazımdı Görüşən vaxtı salam lazımdı Ey şahinin qabağda bir qələbəsi var Subqayıt çoraqdı bir qəsəbəsi var Subqayıt çoraqdı bir qələbəsi var Nadiqin burada bir tələbəsi var Bunlar olsun intiqam lazımdı Bunlar olsun intiqam Edərəm şahini təhqir deyərəm Önümə çıxsa mənim şir deyərəm Önümə çıxsa mənim şir deyərəm Yoxsa ki pişik siyam lazımdı Yoxsa ki pişik siyam lazımdı Görüşən varsın qalın kömür kömür Qovmuşam sən etdə mən tam kimiyəm Təsəvvür eylə ki, xəyyam kimiyəm Təsəvvür etdə mən xəyyam kimiyəm Mənə bir baltəni can lazımdır Mənə bir şərablı can lazımdır Ayaşı düşmə sənət aləminə Şahın düşməyim içkinin qəminə Şahın düşməyim içkinin qəminə O əmşəhərin uzanar zəmzəminə Şahinə bir ayrı tam lazımdır Şahinə bir ayrı tam lazımdır Öpüşən vaxtı salam lazımdır Görüşən vaxtı salam lazımdı Bunlar da mənmən ötün sino gedir Bu şahir gündə içini fino gedir Bir dana ində iski kino gedir Fərzələr ində iski kino gedir Cəmatı şam ilə ram lazımdı Cəmatı şam ilə ram lazımdı Ben ki söz deyirəm cavab mənəm Bu gün ki meydana imtihan mənəm Həmin ki kiloda şahını xan mənəm Gəlmişəm şahıya Əzizə, bəlkə buradan düşək zəynət dənizə Bəlkə buradan düşək zəynət dənizə Üzümü öpdə balam lazımdır Üzümü öpdə balam lazımdır Ay, aksi şahədə çəbilir qədir Dostlar ilə də sağlayıbdır qədir Ay, balam sizin tər şəkildi qədir Ay, balam sizin atın şəkildi qədir Gəlif, hüham yabulun lazımdır Gəlif, hüham yabulun lazımdır Şəkələ deyək, hüham yabulun lazımdır Bu mənim sözümü də düşmür savaşa Məni ilə bu cür avam lazımdı Məni ilə dinləyə avam lazımdı Elə meyhanə salam lazımdı İlk görüşdə ver salam lazımdı İlk görüşdə ver salam lazımdı Ay, bak, şiir açıq çıxmışam üzəmə Belə futbol vermişəm sözəmə Ay, zeyniyirəm mərmizəmə Şamranı da apardıram lazımdı Şamranı da apardıram lazımdı Diyar kırılda duram İş karıştırda salam lazımdı İş karıştırda salam lazımdı İş karıştırda salam lazımdı Vururam yavrum elme yok deyirəm İçirəm burada bir zavok deyirəm Şahı deyirəm nə səbəb yok deyirəm Bunu ilə aram aram lazımdı Bunu ilə aram aram lazımdı Diyərəm mən babalam lazımdı Bunu sevdən yoldan azad günüdür Yıqılıb hamı gəlib şad günüdür Qardaşımda ar günüdür Gəl elək arzı çox lazımdır Eləyək biz arzı çox lazımdır Mənə şəxsini bana inciyər Ağlıla gətirmə ki, təngiyər Mən bunu ilə baba fasil deyər Var zərəblə bunu ilə deyər Beləsinə əlif nəlam lazımdır Beləsinə əlif nəlam lazımdır Gəl burada qiyam lazımdır Şəhərdəşin qiyam lazımdır Qardaşın o ehtiram lazımdır Şəhərdəşin qiyam lazımdır